Ümum qoşun poligonunda raket və artilleriya qoşunlarının bölmələrində keçirilən döyüş atışlı taktiki təlimlər davam edir. Müdafiə Nazirliyindən bildirilib ki, vətən müharibəsi və son əməliyyatlarda qazanılan təcrübə nəzərə alınmaqla real döyüş şəraitinə uyğun keçirilən təlimlərdə bölmələr reaktiv yayılım atəşi sistemi və özü yeriyən haubitsalardan nümunəvi döyüş atışları icra ediblər. Döyüş atışlı taktiki təlimlərdə şərti düşmənin idarə etmə məntəqələrinin, canlı qüvvəsinin və digər hədəflərinin aşkar edilməsi, eləcə də müəyyənləşdirilərək məhv edilməsi üzrə qarşıya qoyulan tapşırıqlar peşəkarlıqla icra olunur.